Hörmətli şagirdlər, bugünkü dərsimiz Respublikada qaramalın köçəldilməsindən bəhs edəcək. Daxili bazarın yerli istehsal məhsulları ilə təmin edilməsində əhalini keyfiyyətli, təhlükəsiz ərzaqla təmin etmək üçün ət və ət məhsullarının artırılmasının böyük iqtisadi əhəmiyyəti vardır. Odur ki, heyvanların köçəldilməsi vacib şərtlərdən biridir. Bugün Respublikamıza gətirilən damazlıq cinslər sayəsində ət məhsuluna olan tələbat demək olar ki, ödənilmiş şəraitədir. Odur ki, heyvanların köçəldilməsi üçün əsasən müxtəlif cinslərdən istifadə olunur. Birinci, ətlik cinslər. Ətlik cinslərə aiddir. Deyək ki, Şarele, Santa Gertrude, Halleway, Limuzin və digər cinslər. Südi cinslərin köçəldilməsi, Hoşnu, Friz, Qaralı cinsləri və bir də var aralıq cinslər. Ətlik və südlik cinslər. Bunlara simental və şivi cinsləri daxildir. Qeyd etmək istəyirəm ki, cinslər daxilində, yəni ətlik cinslərdə ət məhsuldarı yüksək olur, yəni ət çıxımı yüksək olur. Odur ki, heyvanların ətliyə köçəldilməsində yaxşı olar ki, ətlik cinslərdən istifadə olunsun. Yəni, əsasən Halleway, Santa Gertrude, Şarele və digər cinslərdən istifadə olunur məsləhətdir. Bu cinslərdə ət çıxımı haradasa 65-70%-dir. Ətlik, südlik cinslərin aralıq təşkil edildiyinə görə 55%-dir. Südlik cinslərdə ət çıxımı 50%-dir. Heyvanların köçəldilməsində çalışılmalıdır ki, bu nisbət qorunsun. Yəni, heyvanları əsasən yüksək köçüş dərəcəsində, əla köçüş dərəcəsində kəsilsin ki, bu zaman ət çıxımı yuxarı olacaq. Yəni, ətli istiqamətdə qeyd etdiyim kimi, haradasa 60-65-70% ət çıxımı alınacaq. Südlü istiqamətlərdə isə 50-55% ət çıxımı alacaq. Həm də bu ətin keyfiyyətini də təsir edir. Yəni, yüksək köhlük dərəcəsində kəsiləndə 5 kq ətin kaloriliyi 1650 kilokalor olduğu halda, orta köhlükdə kəsilən, yaxud aşağı köhlükdə kəsilən ətin kalorisi aşağı düşür, bu haradasa 1140 kiloloriyə bərabərdir. Bugün heyvanların köçəlməsində 4 üsulda köçəlmə üsulundan istifadə olunur. Birinci üsul, Respublikada əsasən köçəlmə üsuluna üstünlük verilir, süfrət dana əti üzrə köçəlmə. Bu ətin üstünlük, bu köçəlmənin xüsusiyyəti nədən ibarətdir? Deməli, süfrət dana əti ilə köçəlmə heyvanların 8 aylığında, sonra 12 aylığında, halədə burada baxdığınız bu 12 aylıq danalardır. Əksərən südlü istiqamət cinsləri olan mallardır. Sonra 14 və 18 aylığında ətliyə qoyulmuş danalardır. Bunların müsbət cəhəti ondan ibarətdir ki, həmin bu danalar otlaq şəraitində, yaxud tövlə şəraitində deyək, otla, şirəli yemlərlə, qaba yemlərlə bəslədilir. Ancaq sonra, yəni köçəlməyə qoyulduğu müddətdə, köçəlmə haradasa 90-120 gün, yəni 3-4 ay müddətində aparılır. Bu zaman heyvanlara, deməli bu qaba yemlərlə verilməklə bərabər, 90-120 gün müddətində əsasən köçəlmə yemlər, yəni qaba yemlərlə birlikdə şirəli yemlərə də həmçinin qüvvəli qarışıq yemə üstünlük verilir. Qarışıq yem, onun müsbət cəhəti ondan ibarətdir ki, bu yemin tərkibində həzmə gedən proteinin miqdarı 1 kiloqramda 120-140-125-ə qədər olur ki, bu heyvanın tez köçəlməsi üçün şərait yaradır. Süfrə dana ətinin köçəlməsinin özünə xas əlamətləri hansılardır, hörmətli şagirdlər? Deməli, 8 aylığında köçəlməyə qoyulmuş danalar öz yaş məhdudiyyətinə görə 8 aylıqda, yəni az xərc tələb eləməyini qısa müddətdə köçəldilir, yəni 3 ay ya 4 ay müddətində köçəldilir. Bu ətin keyfiyyəti yaşa görə zəif ət qrupasına daxil edir. Heyvanın köhlük dərəcəsi var, deyək ki, yüksək köhlük dərəcəsində, yaxud əla köhlük dərəcəsində, yaxud aşağı köhlük dərəcəsində, yaxud orta köhlük dərəcəsində. Kəsimindən usulu olaraq ət çıxımı müxtəlif olur. Və ətin keyfiyyəti qeyd etdiyim kimi fərqli olur. Yəni, zəmdək toxumasını, əzələ toxumasına, sümük toxumasına və pi toxumasına olan nisbəti dəyişir. Yəni, əsasən köçəlmə qoyulmuş heyvanların zəmdəyin əzələ toxumasının nisbəti 50-60% olduğu halda sümük toxuması 18-32%, pi toxuması 16-18% olmalıdır. Standarta uyğun olaraq. Yəni, müxtəlif dövrlərdə kəsim müxtəlif sürə olur. Fermerin, yəni sahibkarın fərdi şəxsi təsərrüfatından asılı olaraq, sahibkarlıqla məşğul olan fermerlər bəzi hallarda, çox hallarda deyək ki, 8 aylığa çox üstünlük verir. Əksərən Azərbaycan Respublikasında
bugün 12 və 18 aylığında kökəlməyə üstünlük verir. Bunların xüsusiyyəti ondan ibarətdir ki, deməli 12 aylığında kökəlmə qoyulmuş heyvanlardan diri kütləsi haradasa 400-450 kilogram olur. Əgər kökəlmə qoyulmuş heyvanlar deyək ki, yüksək köklük dərəcəsində 18 aylığından yuxarıdırsa, yəni 18-2 yaşlardırsa, bunların diri çəkisi 500-550 kilogram, ət çıxımı haradasa 55%-dən yuxarı olur. Bu da köklük dərəcəsinə görə, yəni köklük baxımından çox faydalı və çox effektlidir. İkinci kökəlmə üsulu əsasən baby beef kökəlmə üsulu deyilir. Bu kökəlmə üsulunun süfrə dana ətirə kökəlməsində fərqi ondan ibarətdir ki, ancaq ətli istiqamətli danalar seçilir və heyvanlar 6-8 aylığında kökəlməyə qoyulur. Yəni bu aydan 6-8 aylığında kökəlməyə qoyulmuş baby beef dana əti əsasən Amerika Birləşmiş Ştatlarında, Avstraliyada, Yeni Zelandiyada bu cür kökəlməyə daha çox üstünlük verilir. Bu kökəlmə üsulun müsbət cəhəti ondan ibarətdir ki, qeyd etdiyim ki, həm ətin kilokalori ilə yüksək olur. Yəni 1 kilogram ətin haradasa 1500-1600 kilokalori ətin keyfiyyəti olur. Həm də ət çıxımı yüksək olur və az xərclə qısa müddətdə yüksək köklük dərəcəsində ət aldırma olur. Haradasa həmin heyvanların 300-350 kilogram çəkidə kəsimə gedir və ət çıxımları əgər ətli istiqamətli cinslərdirsə qeyd etdiyim kimi 65-70% olacaq. Ətli südlü istiqamətli cinslərdirsə 55-58% olacaq. Yox, südlü istiqamətli cinslərdirsə ət çıxımı 50-54-55% arasında fərqlənəcəkdir. Ən vacib şərtlərdən biridir ki, qeyd etdiyimiz istər baby beef kökəlmə üsulunda, istər süfrə dana əti kökəlmə üsulunda əsasən birinci növbədə heyvanların saxlanma şəraitinə, heyvanların bağlı saxlama üçün, yəni bordaq saxlama üsulundan istifadə olunur. Bir də var küzlərdə saxlama, açıq tipli saxlama, bu cür bordaq şəraitində saxlama üsulundan istifadə olunur. Və yemin, yəni bir-birinə nisbətinin qaba yemin, şirəli yemin və qüvvəli yemin nisbətləri əsas götürülür. Əsasən baby beef və süfrə dana əti kökəlməsində qüvvəli yem kökəlməsinə çox üstünlük verilir. Ətin çəki artımından asılı olaraq, yəni 1 kilogram çəki artımına haradasa baby beef kökəlmə üsulunda 6-6.7 yem vahidi sərf olunursa, süfrə dana əti kökəlməsində 18 aylığından yuxarı heyvanlarda bu haradasa 7-7.5-8 yem vahidi təşkil edir. Bir də var yaşlı inəklərin kökəlmə üsulundan istifadə olunur. Təsərrüfatda deyək ki, heyvanlar yaşlaşdıqdan sonra heyvanların çıxdaş edilməsi, yəni heyvanların ətə göndərilməsi deyək. Bu zaman əsasən üstünlük yaylaq şəraitində heyvanlara qidalanma gedir. Qeyd etdiyim ki, axırıncı 90-120 gündə isə bordaq üsulunda köçməklə yaşlı inəklərin kökəlməsindən istifadə olunur. Bundan alınan ət məhsulları, düzdür, ət çıxımı haradasa südlü istiqamətli cinslərdə 48-40-50% təşkil edir, ola bilər 45% ilə yenə bilər. Köşük dərəcəsindən asılıdır, yəni hansı kondisiyada heyvanların kəsilməsindən asılıdır. Bu ət ancaq, deyək ki, xarici ölkələrdə də, istər də bizim Respublikada, əsasən kalbasa istehsalında, farş istehsalında, sasiska istehsalına gedir. Dünya kökəlmə qaydalarına baxsaq, görür ki, əlavə pəhriz kökəlmə üsulundan istifadə olunur. Bizovların pəhriz kökəlmə üsulu. İkinci isə bizovların zərif bizov ətinə kökəlmə üsullarından istifadə olunur. Zərif bizov ətinə kökəlmə əsasən heyvanlar doğulduqdan 15 gün sonra kökəlməyə qoyulur və 3-4 ay deməli heyvanlar kökəldilir. Ya yüksək ya da əla köklük dərəcəsində heyvanı kəsimə gedir. Zərif bizov ətinə kökəlmənin pəhriz bizov ətinə kökəlmədən fərqi ondan ibarətdir ki, bizovların 20 günlüyündən sonra üzlü süd və üzsüz süd məhsullarından əlavə heyvanlara qüvvəli və qarışıq yemlər verilir. Fransada əsasən bu üsul daha çox geniş yayılmışdır. Bir bizovun 2 inək altında kökəlməsi deyilir. Belə bir formada kökəlmə üsulu tətbiq edilir. Bu ətin keyfiyyət görəcəsi ağ ət qrupbasına daxildir. Həmin heyvanlara deməli, silaj, senaj, quru ot verilmədiyinə görə, heyvanların ətində karotinin miqdarı olmadığına görə, ət ağ ət qrupbasına daxildir. Düzdür, qiymət baxımından, deyək ki, süfrə dana ətindən 2 qat bahadır. Ancaq ərzaq baxımından, qidalanma baxımından çox böyük faydası vardır. Bu ətdən südlük sasiska, südlük kalbasa istehsalına geniş istifadə olunur və çox geniş yayılmış Fransada, Amerikada, Yeni Zelandiyada bu üsula geniş istifadə olunur və çox
effektivliyi vardır. Çox iqtisadi baxımdan səmərəlidir. Yəni, səmərə nədən ibarətdir? Qısa müddətdə, yəni doğumdan 15 gün sonra biz onların köçəlməyə qoyulması və qısa müddətdə köçəlməsi az xərclə yüksək mənfəət əldə edilməsindən gedir. İkinci, pəhriz bizovatın köçəlməsinin zərif bizovatına köçəlmədən onunla fərqlənir ki, həmin bizovlar deyək ki, yenə də 15 günündə seçilərək Hallavey cinsidir, Şarolle cinsidir, Haberdin Angusto, sonra Santa Gertrude'da limuzindi və digər cinslərin balaları o müddətdə götürülür, seçilərək, yəni cinsiyyətinə görə seçilərək, erkək dişiliyinə seçilərək və qruplaşdırılaraq xüsusi köçəlmə qaydası tətbiq edilir. Yəni, deməli, onlara ancaq süd məhsulları və üstsüz süd verilir. Bilirsiniz ki, 1 kilogram bizov ətinin orta keyfiyyət göstərici kaloriliyi 1140 kilokaloridir. Arıq bizov ətinin kaloriliyisi 650 kilokaloridir. Biz 5 köçəlmə üsulu bu gün saydıq. Zərif bizov əti ilə köçəlmə, pəhriz bizov əti ilə köçəlmə, baby beef formada köçəlmə, süfrə dana əti ilə köçəlmə üsulları, bir də yaşlı inəklərin köçəlmə üsullarının istifadə edilməsinin böyük əhəmiyyəti vardır. O baxımdan da bu üsuldan istifadə edilməsi vacib şərtlərdən biridir. Çox sağ olun, diqqətinizə görə minnətdarım.